ATV xəbərə baxırsınız. Qətərin paytaxtı Dohada işinə başlayan Qatar Travel Mart sərgisində ölkəmizin turizm imkanları təqdim olunur. Panel sesiyasında çıxış edən Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zingschmidt ölkəmizin geniş turizm potensialı, o cümlədən Qarabağın yeni turizm məkanına çevrilməsi planları haqqında məlumat verib. Qətərin ölkəmiz üçün hədəf turizm bazarlarından biri olduğunu vurğulayıb. Qeyd olunub ki, Qətərlə vizanın ləğvindən sonra yaranan yeni əməkdaşlıq imkanları var. 2022-ci ildə Qətərdə keçiriləcək futbol üzrə dünya çempionatına gələcək azarkeşlərin bir hissəsi sinin Azərbaycana da səfər etməsini nəzərdə tutan xüsusi turistik paketlərinin hazırlanmasının mümkünlüyü müzakirə edilib. Sərgiyə dünyanın 31-ə yaxın ölkəsindən turizm sənayesinin təmsilçiləri qatılıb.